Siyavuş Aslanın oğlu valideynlərinin ayrılmasıyla bağlı şok etiraf edib. Atamla anamın məhəbbəti hər insana örnəkdir. Onların arasında olan sevgiyə hamı qibtə və paxıllıq edirdi. Sonra yayılan şayələr və dedikodular böyük problemlər yaratdı. Deyirdilər ki, güya atam başqa qadınla görüşür. Ona görə də aləm qarışdı bir-birinə. Valideynlərim elə bu söz-söhbətlərə görə ayrıldılar.